Allah şəfa versin. Gedib pul verib masaj elətdirmə özüdür. Sədrin ölmüb ki, mən gəlib masaj eləyərəm səni. Nə problem var ki, ürəyim mənim. Tək ki, sən məndən barışasan. Sən gürdü masaj eləmək lazımdır. Soyuq dəymən çarəsi odur. Özü soyuqazı da verirsən. Allah şəfa versin. Məndən barışmısan mı? Nə qulağa, nə demişəmsə qulağa. Nə görəsə demirəm ha ki, qorxudan nədən. Mən səndən üzr istəyirəm. Müəllim, mənə üzr lazım deyil. Mənə belə şərəfsiz bir qeyrət sədr lazım deyil. Qulaq as mənə. Müəllim, mən utanıram, mən utanıram. Mən bu cür prezidentə dəstək olan adam. Belə bir yerdə mən təşkilatda mən iş utanıram. Əməllərimizdən utanıram. Bir dəqiqə qulaq as mənə. Buyurun. Məni Allaha and olsun deyirəm. Bu qız özü dəvət eləyir. Ay, qız dəvət elədi, başa düşdüm. Niyə gedirdin? Ağsaqqalva, ağsaçıva yaraşır sənin. Gülay, Allaha and olsun. Sən məni dəvət eləyəndə mən niyə gəlmədim? Gələydim də, çünki mənim içimdə yoxdur. Qadın qısından yox, kişi qısından qorxasan geri indi. Qulaq as mənə. O məni dəvət elədi, mən də fikirləşdim, gedin, bilirəm ki, qurmadı, qoy gəlsinlər görə ora kimlər... Ayıbdır, yeyin, ay, mən özümü apravdat eləmək, Allah haqqı yaşıva başıva yaraşmır. Nəyə apravdat eləyirsən? Nəyə, yay Allah, nəyə apravdat eləyirsən? Ay, nəbi, mən səni orada sallana tutmuşam, nəyə apravdat eləyirsən özümü orada? Ayıbdır, yey, ayıbdır, valla ayıbdır. Azərbaycan kişisinin tərənnümü belə olmamalıdır, obrazı belə olmamalıdır. Deyirsən, gəl yataq, yatmıram, vəzifədən azad edirəm səni. Ayıbdır. Mən şəxsən özümə sığışdırmıram. Allah haqqı. Mən ona elə söz deməmişim. Ona deməm səni, mənə sən o səsləri göndərdin, mən səninlə razılaşmadım deyənə məni uzaqlaşdırdın. Yaraşarmı sənə o şey? Yaraşarmı? Mən sənə ata demişəm, dayı demişəm, körbələ atanın dayının başına. Bütün ağ qeyrətli kişilərin qadası gəlsin sənin ürəyvə. Baba, mən də belə deyirəm. Mən sənə dedim, məni ilə oynama, nəbi, oynama məni ilə. Mən qeyrətimi, hər şeyimi qoruyan qızam. Mənim şəxsi həyatım nədirsə, mənə işdə bir nəfər deyə, mən oğlanlarla orada əl-ələ salam verib burad deyirəm. Məni heç kim deyə bilməz, sən oturub orada o ilham ***-lə deyirsən ki, başanmış qızdır da, onu ər saxlayar, sonra o əxlaqsızın biridir. Sən mənim əxlaqsızdıma harada ilham dedir, əcəb edib deymişsən masaj. Bütün qrup şəklində gedək onu masaj eləməyə, hansı ***-lə məni qrup şəklində masaj eləyə bilər, hansı ***-lə gələ bilər, gəlsin, çıxsın qabağıma. Desin, mən eləyirəm. Onun mənə anasını, bacısını, qızın qoyum ortalığa, sən də bax. Sən məni heç kimdən səhv salma. Ola bilər. Kiməsə demirsən, kimsə sənin torba düşüb. Mən kişi qızıyam. Mən. Mən səndən zarafat eləmişəm. Mən kişi qızıyam. Belə zarafatları qoy, bil kimdən zarafat eləyirsən, həddivi bil. Mən qeyrətimlə, şərəfimlə zarafata vermirəm. Mən səni ucə tanıdım ki, həqiqətən qeyrətliymiş. Ay, sağ ol, tanımağın məsləhətdir, tanıtdırmağın mən sənə əvvəl gündən demişdim ki, nəbi, mənlə oynama. Qulaq as mənə, sən mənə birinci gündən demirsən ki, müəllim, mən sənin yanımda olacam. Mən demişəm sənə bir axsaqqal kimi, mən demişəm sənə bir qızın kimi. Sən mənim üstümdə, otaqda mənim üstümə cumanda mənə nə dedin? Sən məni nə gözlə görürsən, qucaqladın məni ya. İtələdin, dedim, müəllim, sən mənim əmimsən, sən mənim axsaqqalımsan, sən mənim dayımsan, atamsan. Utanmırsan sənə, sən qızıma mesaj edirsən.